Hicrətin 3-cü əsrində yaşamış Əhməd ibn Miskin adlı alim barəsində ibrətamiz bir rəvayət nəql edilir. Bu rəvayətdə həmin alim buyurur ki, 219-cu ildə yoxsulluqla imtihana çəkildim. Evimizdə heç nə yox idi. Mənim bir həyat yoldaşım və körpə uşağım var idi. Elə bir azlıq içində idi ki, sanki qarnımızı deşib dağıdırdı. Niyyət etdim ki, evimi satım və oranı tərk edim. Evi satmaq üçün çıxdım və yolda Əbu Nasrla qarşılaşdım. Ona evi satmaq niyyətimi dedim. O da mənə içində şirini olan 2 nazik çörək verdi və dedi, bunu ailənə yedir. Evimə doğru gedirdim. Yolda qucağında uşaq olan bir qadınla rastlaşdım. Qadın çörəklərə baxıb dedi, ey ağa, bu yetim uşaq acdır, aclığa dözə bilmir. Allah sənə rəhm etsin, ona bir şey ver. Uşaq mənə elə baxdı ki, o baxışı heç vaxt unutmadım. O an mənə elə gəldi ki, cənnət yerə enib və bu uşaqla anasını doyurana özünü təqdim edir. Əlimdə olanı qadına verdim və dedim, al və oğluna yedir. Vallahi mənim nə qızılım var, nə də gümüşüm. Halbuki evimdə bundan daha çox ehtiyacı olanlar var. Və qadının gözləri doldu. Uşağın isə üzü işıqlandı. Mən isə qəmli halda gedib bir divarın yanında oturdum və evi satmağı düşünməyə davam etdim. Bu zaman Əbu Nasr sevincdən sanki uçaraq gəldi və dedi, ey Əbu Muhammed, səni burada nə saxlayır? Halbuki evində xeyir və var dövlət var. Mən isə dedim ki, subhanallah, hardandır bu? Dedi, Xorasandan bir kişi gəlib, sənin atanı və ya onun ailəsindən birini soruşur. Onun yanında çoxlu mal dövlət var. Məlum oldu ki, o kişi Bəsrəli bir tacirdir. Sənin atan 30 il əvvəl ona pul əmanət vermişdi. O isə müflis olub Xorasana getmiş. Sonra orada ticarətlə varlanmış və sonda borcunu ödəmək üçün geri qayıdaraq o pulu 30 ilin qazancı ilə birlikdə sənə gətirmişdi. Əhməd ibn Miskin rahiməhullah buyurur ki, Allaha həmd və şükür etdim. Sonra o ehtiyaclı qadını və uşağını axtarıb tapdım. Onların ehtiyaclarını təmin etdim və onlara davamlı bir ruzi ayırdım. Sonra həmin pulla ticarət etdim və qazancımı yaxşılıq, ehsan və xeyir işləri sərf etdim. Malım artırdı, azalmırdı. Bir müddət sonra özümə heyran oldum. Sevindim ki, mələklərin dəftərləri mənim yaxşı əməllərimlə dolub və Allahın yanında salihlərdən yazılmışam. Bir gecə yuxuda qiyamət gününü gördüm. İnsanlar bir-birinə qarışmışdı. Gördüm ki, insanların bədənləri böyüdülüb və hər kəs öz günahını kürəyində daşıyır. Elə bil günahkarların kürəyində bütöv bir şəhər var idi. Tərəzilər quruldu. Məni də əməllərimi ölçmək üçün gətirdilər. Günahlarım bir tərəziyə, yaxşı əməllərim digər tərəziyə qoyuldu. Amma yaxşılıqlarım yüngül gəldi, günahlar isə ağır bastı. Sonra bir-bir yaxşı əməllərim əlavə olunmağa başladı. Lakin hər bir yaxşılığın altında gizli bir nəfsi istəyi var idi. Riyakarlıq, təkəbbür, insanların tərifini sevmək. Beləcə heç bir əməl mənə qalmadı. Və bir nida eşidildi. Onun üçün heç nə qalmadı, dedilər bir şey qalıb. Baxdım və gördüm ki, bu qadın və uşağa verdiyim o 2 çörək idi. Və öz-özümə dedim, məhv oldum. Mən 100 dinarı bir dəfəyə sədəqə verərdim. Amma bunlar mənə fayda vermədi. Çörəklər tərəziyə qoyuldu və yaxşı əməllər biraz ağırlaşdı. Sonra o miskin qadının göz yaşları gətirildi və mənim etdiyim yaxşılığın təsirindən və mənim onu öz ailəmdən üstün tutmağımdan ağlamışdı. O göz yaşları bir-bir tərəziyə qoyulanda yaxşılıqlar tərəfi üstün gəldi və get-gedə daha da ağırlaşdı. Və nəhayət bir səs eşitdim, xilas oldu. Həqiqətən də bəzən ən kiçik görünən bir yaxşılıq Allah dərgahında böyük dəyər qazana bilər. Çünki əməlin böyüklüyü onun zahiri ölçüsü ilə deyil, qəlbdə gizlənən niyyətin səmimiyyəti ilə, ixlası ilə ölçülür. Elə buna görə də Abdullah ibn Mübarək rahimehullahu teala buyurmuşdur ki, "Rubbə amalin sagirin tuazzimuhun niyyeh və rubbə amalin kebirin tusaggiruhun niyyeh." Neçə-neçə kiçik əməllər vardır ki, niyyət onu böyüdər. Neçə-neçə böyük əməllər də vardır ki, niyyət onu kiçildər.
Və bu həqiqəti Allah Rəsulu sallallahu aleyhi və səlləm öz kəlamlarında açıq şəkildə bəyan etmişdir. Əbu Zər Əl-Ğifari radiyallahu teala anhu rəvayət edir ki, Allah Rəsulu sallallahu aleyhi və səlləm ona belə demişdir: "La tahqirannə minəl ma'rufi şey'a, vələv ən təlqa əxaka bivəchin taliq." Yaxşılığın heç birini kiçik sayma, hətta qardaşını gülər üzlə qarşılamağın belə olarsa. Həmçinin Adi ibn Hatim radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur: "İttəqun nara vələv bişiqqi təmrah, fəmən ləm yəcid fəbikəlimətin tayyibə." Otdan qorunun, hətta yarım xurma ilə olsa belə. Kim bunu da tapmazsa, qoy gözəl sözlə özünü otdan qorusun. Və bu kəlamlar bizə öyrədir ki, xeyir əməllərdə az-çox ölçüsü yoxdur. Səmimi bir niyyət ilə edilən ən sadə yaxşılıq belə insanı ucaldan və onu nicata aparan böyük bir əmələ çevrilə bilər. Elhamdülillahi Rabbil alemin.